Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Bu fərmana baxmayaraq, bütün tərəflər artsaq məsələsinin bağlanmadığını aydın şəkildə başa düşürlər. Moderator az məlumat verir ki, bunu Azərbaycan Respublikasının suveren ərazisində Rusiyanın himayəsi altında 32 il fəaliyyət göstərmiş qondarma separatçı terrorçu rejimin yanvarın 1-dən ləğvi ilə bağlı sonuncu üzdənirək Prezident Samvel Şahramanayanın fərmanını şərh edən erməni politolog Armen Badalyan deyib. Əgər bu geosiyasi mərkəzlərə Rusiyaya və ya ABŞ-a lazım olsa və ya Artsax ərazisində öz nəzarətini bərqərar etmək nöqtəsinə gəlsələr və orada yenidən dövlət strukturunun olmasını istəsələr, problem yoxdur. Onlar 5 dəqiqədə Artsax Respublikasını bərpa edəcəklər. Bu fərmanlar və ya sənədlər tarixdə bir anda neytrallaşdırılan və yoxa çıxan proseslərdir. Əgər onları yenidən bərpa etmək lazımdırsa, problem yoxdur. Rusiya Federasiyası və ya ABŞ bu Respublikanı dərhal Artsaxda bərpa edəcək. Politologun fikrincə, Rusiya sülh məramlıları 2025-ci ilə qədər Qarabağda qalacaq, Rusiya tərəfi Cənubi Qafqaza nəzarət vəzifəsi ilə üzləşib. Ruslar Cənubi Qafqaz olan orta dəhliz üzərində öz nəzarətlərini saxlamaq istəyirlər və hazırda onu Gürcüstan, Ermənistan, Azərbaycan daxil olmaqla tam olaraq kimin idarə edəcəyi uğrunda mübarizə gedir. Sülh məramlılar Rusiya tərəfinin nəzarətinin detallarından biridir. Qarabağda onların varlığından məhrum olmaq istəmirlər. Səbəb onlardan məhrum olarlarsa, Moskvanın yeganə ümidi Gümrü hərbi bazası və Cənubi Osetiyadakı baza olacaq. Ona görə də onlar Qarabağda daimi olaraq qalmağa çalışırlar, deyə Badalyan vurğulayıb.